Rusiya-Ukrayna müharibəsində qarşılıqlı hava hücumları davam edir. Ukraynanın Xarkov şəhərinin mərkəzi S-400 raketləri ilə atəşə tutulub. Hücum nəticəsində 23 nəfər yaralanıb, 40-dan çox evə ziyan dəyib, 3 avtomobil yanıb deyə vilayət hərbi administrasiyasının rəhbəri Oleq Sinigubov bildirib. Zaporojyaya isə onlarla dron atılıb. Nəticədə azı bir nəfər xəsarət alıb, yaşayış evləri və sənaye obyektlərinə ziyan dəyib. Kiyevdə isə dron hücumu nəticəsində bir neçə yerdə yanğın qeydə alınıb, yaşayış evləri və avtomobillərin zədələndiyi bildirilir. Odessa'da da partlayış səsləri eşidilib. Rusiyanın Kaluga vilayətində isə Tayfun hərbi sənaye müəssisəsi və neft ambarı dron hücumuna məruz qalıb. Bu barədə Ukrayna qüvvələri məlumat yayıb. Hadisə yerində yanğın baş verib. Tayfun zavodu Rusiya qoşunlarının hava hücumundan müdafiə sistemləri, aviasiya texnikası və raket sistemləri üçün hissələr istehsal edir.